Gənclər və İdman Naziri Azad Rəhimov Avropa Olimpiya Komitələrinin Polşada keçirilmiş 48-ci Baş Assambleyasında çıxış edib. Beynəlxalq Olimpiya Komitəsinin Prezidenti Thomas Bach, Avropa Olimpiya Komitəsinin Prezidenti Yanis Kocianiçin də qatıldığı tədbirdə Nazir Bakıda təşkil olmuş Avropa Olimpiya Gənclər Festivalının təşkilatçılıq məsələlərinə toxunub. Azad Rəhimov bildirib ki, Avropanın 48 ölkəsindən 2613 ən yaxşı idmançının qatıldığı bu yarış 26 ölkədən gəlmiş 346 nəfər jurnalist tərəfindən işıqlandırılıb. 763 yerli və beynəlxalq texniki heyət oyunlarının həyata keçirilməsinə cəlb olunub. Könüllülük hərəkatının da Azərbaycanda çox geniş vüsət aldığını diqqətə çatdıran Nazir, hazırda tək idman yarışlarında deyil, digər tədbirlərdə də könüllülərin aparıcı qüvvə olduğunu bildirib.